İkinci Qarabağ şəhidi Həsənov, kapitan Həsənov əsərinin atasıyam. Yaxşı da bizə burada baxdılar. Mən Xuraman xanıma və başda Xuraman xanım olmaqla bütün bu həkim kollektivinə öz təşəkkürümü bildirirəm. Çünki çox gözəl bizə xidmət elədilər, gözəl baxdılar, yaxşı da müalicə aldıq. Yəni bu tip sayəsində bu irəliləşləri biz bilmirik bura gəlməsəydik. Gözəl aparatura, indiyə kimi bizə məlum olmayan tip aparaturaları olubdu, biz bilməmişik tip bu qədər irəliləyib. Amma burada bildik ki, yəni iğnəsiz dərmansız bu cür də müalicə gedərmiş. Mən təklif edirəm, yəni bilməyən Azərbaycan xalqına, millətinə, yəni bilsinlər ki, belə bir müalicə ocağı var. Gələ bilərlər, yaxşı da müalicə götürə bilər. Biz təmannasız, Xuraman xanım təmannasız bizi müalicə elətdirir. Yəni mən onu demək istəyirəm ki, çoxların eləyə bilmədiyini Xuraman xanım bizim üçün elədi. Çox sağ olsun.